Afiye ölen oğlunun övladları üçün bizə danışa gəldi. Qaynana uşaqları harda gizlədir? Az sonra bizə danışda. Uşaqlar, dərman gətirin Cığatev xanıma. Yoxa göyəri bey, bütün... Uşaqlar, Cığatev xanımı çıxarın ya da dərman gətirin, su gətirin. Hep ağzının qıraqları güm güm göyəribdir. Qarabalı olar. Ağzının yanı göyəri bu şey. Biraz iyi. Otuzdurmayın hele onu. Sonra pis olar, infaksa da olar. Durmaq olmadı. Durmaq olmaz. Onu da gerek belə sökür. Ben onu alın bunu. Xahiş edirəm, siz danışmayın. Keçin Elnora xanım yerinə. Özünüzə əgər sizsə çıxa bilərsiniz. Onda aynı. Sənə görə zənglər dayanmır. Uşağı da özüm çıxartdım. Yəni, o qədər belə zənglər gəlir ki, dayanmır zənglər. Hər kəs deyir ki, Aynur uşağına sahib çıxın, kömək edən nə qədər insan gəlib Xəzər televiziyasının qarşısına, sən bilirsən? Zənglər, sosial şəbəkələrdə yazırlar bizə, hər kəs deyir ki, Xoşqədəm xanım, biz Aynura kömək eləmək istəyirik. Xoşqədəm xanım, biz Aynura kömək eləmək istəyirik, uşaq evinə qoyulmasın. O Leylanı istəyən nə qədər insanlar var, demişəm, gəlsinlər sabahları hər kəs. O ana olmaq istəyənləri mən dəvət eləmişəm. Götür mikrofonu, amma qoy mən bir dəqiqə, mən Musanı görürəm burada. Bax Musaya, həyat yoldaşı gətirib uşağı atdı onun üstünə. Gəl bura Musa, gəl. Amma Musa uşaqlarından imtina etmir. Özü ilə uşaqlarını belə...